Güdrətli dövlət, böyük xalq, güclü ordu isə heç şübhəsiz ki, hər şeyə qadirdir. Həm torpaqlarını işğaldan azad etməyə, həm işğaldan azad olunmuş torpaqlarda qısa zamanda yalnız evlərin tikilməsi, yolların çəkilməsi, infrastrukturun bərpası deyil, beynəlxalq hava limanlarının salınmasına, beynəlxalq tədbirlərin keçirilməsinə, həm də öz xalqının faktiki yenidən qurulan Qarabağ-a qayğıdışını təmin etməyə qadirdir. Artıq ondan çox yaşayış məskəlinin baş planı təsdiq olunub və bütün işlər də məhz baş plana uyğun bir-bir həyata keçirilir. Oçu qaldı nəticələrə? Biz Zəngilan beynəlxalq hava limanının açılışını etdik. Bu azad edilmiş torpaqlarda ikinci hava limanıdır, üçüncü hava limanı isə 2 ildən sonra, maksimum 2 ildən sonra istifadə veriləcək. Zəngəzur dəhlizinin Ə, açılması ilə əlaqədar ə, geniş miqyaslı işlər aparılır. Dəmir yolları, avtomobil yolları çəkilir və Zəngəzur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də. Biz güclü iradə qoymuşuq. Ortaya bütün işlər plan üzrə gedir. Və bizim tələbimiz əsaslıdır və ədalətlidir və Azərbaycanın əsas hissəsi ilə onun ayrılmaz hissəsi olan Naxtəvan Muxtar Respublikası ilə bizim bağlantımız olmalıdır və olacaqdır. Mesajı eşittiniz. Bax, bu gün Ermənistanı dəli edən bu mesajdır. Azərbaycanın əsas hissəsi ilə onun ayrılmaz hissəsi olan Naxtəvan Muxtar Respublikası arasında bağlantımız olmalıdır və olacaqdır. Yəni bu bizim üçün prinsipiyl məsələlər və hazırda diplomatiyada əsas döyüş də Ermənistan və ya onun bacısı, yaxud xalası, bibisi, dayısı bilmirik də kim konkret dairələrlə Azərbaycan arasında gərginlik də ilk növbədə məhz bu prinsipiyl məsələnin reallaşması üzərində gedir. Amma kim nə düşünür, düşünsün. Öz aləmində nə cür oyunlar qurur, qursun. Hansı gedişlər edir etsin. Örkəmizə qarşı nə cür mənasız bəyanatlar qəbul olunur olunsun, fərq etməz. Prezident dəfələrlə də bildirib ki, Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə də. İstəsə, daha asan həll edəcəyik. İstəməsə, zorla həll edəcəyik. Başqa sözlə, çıxış yolu yoxdur. Oldur ki, haylarda, yaxud bir daha deyirik, ona havadarlığ edən məlum dairələr də bu reallığı nə qədər tez dərk etsələr, bir o qədər yaxşıdır. Əks halda Azərbaycan artan siyasi, hərbi və iqtisadi gücü revanş hissi ilə yaşayan güvvələri yenə də cəzalandırmağa tam təminat verir. Bəlkə dəfələrlə dediyimiz kimi, biz yeni müharibə istəmirik. Biz sülh istəyirik. Amma ədalətli sülh Vər və ədalətli sül yeni müharibə istəyirsə, yeni müharibə ilə əldə olunacaqsa, biz buna da hazırlıq. Odur ki, Zəngəzur dəhlizinin də reallaşması bir dəyilik ədalətli sülhlə yaxud ədalətli müharibə ilə həll olunacaq, onun zaman göstərər. Əli Həzrət zaman